Novruz bayramınız mübarək. Azərbaycana gələndən məhz bu bayramı səbirsizliklə gözləyirdim. İndi eşitdiyim bütün ləzzətli yeməklərini dadına baxa biləcəm. Bu maraqlı görünür. Bu nədir? Səməni halvası. Çox dadlıdır. Fındık halvasıdır. Məncə bu ən məşhur şirniyyatdır. Və bu da qoz var içində və ya fındıqdır. Bu isə badambura. Bu isə badambura. Badambura, aha. O gülmürü. Gülmürü. Mürəbbəsi. Gülmürü. Rose jam. Şor qoğal. Into the interesting stuff. Cənab səfir, ən çox nəyi bəyəndiniz? Çox çətin bir sualdır. Bu batambura ən sevimli bir yeməkdir. Bəli. Bəh. Çox sağ olun. Novruz, bayramınız mübarək.